Bugünkü mövzuda kənd təsərrüfatının heyvandarlıq növündən, eləcə də kənd təsərrüfatının yerləşmə xüsusiyyətlərindən danışacağıq. Heyvandarlıq bir neçə sahəyə bölünür. Bunlara maldarlıq, donuzçuluq, qoyunçuluq, balıqçılıq, ovçuluq və meşə təsərrüfatı, quşçuluq, arıcılıq, baramaçılıq, maralçılıq və atçılığı misal çəkə bilərik. Dünyada kənd təsərrüfatının aparıcı sahəsi maldarlıqdır. Maldarlıq bir neçə istiqamətə bölünür. Südlü, ətli, ətli, südlü istiqamətli maldarlıq sahəsi mövcuddur. Qara malın sayına görə dünyada Hindistan, Braziliya, Çin, Amerika Birləşmiş Ştatları, Rusiya və Argentina xüsusilə seçilir. Yəni dünyada ən çox qara mal sayı bu dövlətlərin ərazisindədir. Südlü və südlü ətli maldarlıq daha çox rütbətli ərazilərə, xüsusilə də meşə və meşə çöl zonalarına meyillidir. Ətli maldarlıq isə mülayim və subtropik qurşağın quraq ərazilərində və dağlıq regionlarda inkişaf etdirilir ki, bu da yem bazası ilə əlaqədardır. Əmtəli heyvandarlığa görə, yəni satış üçün məhsul istehsal edən heyvandarlıq sahəsinə görə Amerika Birləşmiş Ştatları, Norveç, Danimarka, Niderland, Fransa, Britaniya, Kanada, Avstraliya və Yeni Zelandiya seçilir. Siyahıda göründüyü ki, hamısı inkişaf etmiş ölkələrdir. Əsas ət istehsalçı və ixracatçıları Avstraliya, Argentina, Yeni Zelandiya, Fransa. Əsas süd istehsalçıları isə Avstraliya, Danimarka, Niderland, Yeni Zelandiya və Uruguay dövləti hesab olunur. Mövzu ilə əlaqəli sual tipinə baxaq. Deməli, sualda südlü və ətli istiqamətli maldarlığın yüksək inkişaf etdiyi ölkələr, onların arıcılığını təyin edin. Bildiyimiz kimi, südlü istiqamətli heyvandarlıq daha çox rütbətli regionlar üçün, mülayim enliklər üçün səciyyəvidir. Birinci tərəfə biz mülayim enliyidə olan ölkələri götürəcəyik. ABŞ, Niderland və Almanya Federativ Respublikası. Yəni verilən ölkələrdən 2, 3, 5 birinci tərəfə aiddir. Ətli istiqamətli heyvandarlıq isə daha çox isti iqlimə malik olan ölkələr üçün səciyyəvidir. İkinci tərəfə də Braziliya, Hindistan, Avstraliyanı götürə bilərik. Sualın doğru cavabı olacaq D variantı. Yəni birinci tərəfə uyğun gəlir 2, 3, 5. İkinci tərəfə uyğun gələcək 1, 4, 6. Heyvandarlığın digər sahəsi donuzçuluq hesab olunur. Dünyada ət məhsullarının 40%-ə qədəri donuzçuluğun payına düşür. Donuzçuluq təsərrüfatlarının yerləşdirilməsi zamanı sənaye tullantıları, kartof və çulundur əkən rayonlar, əhalinin sıx cəmləşdiyi aqlomerasiyalar, yəni şəhərləşmiş rayonlar nəzərə alınır. Çünki donuzçuluq təsərrüfatlarında daha çox qida tullantılarından yem məqsədli istifadə olunur. Bu sahədə fərqlənən ölkələr Danimarka, Niderland, Amerika Birləşmiş Ştatları hesab olunur. Dünyada ən böyük donuzçuluq təsərrüfatı Çin dövlətində yerləşir. Donuz ətinin iri ixracatçılarını Çin, Amerika Birləşmiş Ştatları, Rusiya, Almanya, Braziliya, Polşa və Fransa misal çəkə bilərik. Müsəlman dininin yayıldığı, yəni İslam dininin yayıldığı ölkə və regionlarda demək olar ki, donuzçuluq inkişaf etməyib. Bu bölgələrə Şimali Afrika, Cənub Şərqi Asiya, Mərkəzi Asiya və digər müsəlman ölkələrinə misal çəkə bilərik. Heyvandarlığın üçüncü növü qoyunçuluqdur. Qoyunçuluq da bir neçə istiqamətə bölünür. Bunlara zərif yunlu qoyunçuluq, yəni yunluq istiqamət, ətli yunlu qoyunçuluq, qaragül qoyunçuluğu sahələrini misal çəkə bilərik. Zərif yunlu qoyunçuluq quru iqlimə malik olan ərazilər üçün, Sahara yarımsahra zonası üçün səciyyəvidir. Bu region və ölkələrə Avstraliya, Mərkəzi Asiya, Çin, Hindistan, İran, Türkiyəni misal çəkə bilərik. Türkiyədə Angor keçiləri daha məşhurdur. Ətli yunlu qoyunçuluq isə mülayim və rütbətli zonalarda, eləcə də dağlıq ərazilərdə inkişaf etdirilir. Avropa ölkələrində Argentina, Yeni Zelandiya, Uruguay, Bolivya, Çili, yəni And dağlarında olan ölkələr, Peru, Əfqanıstan, Monqolistan, Qazaxıstan kimi ölkələr üçün səciyyəvidir. Qaragül qoyunçuluğu körpə, quzu dərisi istehsal edən qoyunçuluq növüdür. Bu qoyunçuluq təsərrüfatları daha çox İran, Özbəkistan, Türkmənistan və Əfqanıstan, eləcə də Afrikanın cənubunda, Cənubi Afrika Respublikası üçün səciyyəvidir. Qoyunların sayına görə dünyada fərqlənən ölkələrə Avstraliya, Çin, Yeni Zelandiya, Rusiya, Hindistan, Argentina, Türkiyə, İran kimi ölkələri misal çəkə bilərik. Qoyun əti və yunun əsas ixracatçıları Avstraliya, Yeni Zelandiya, Argentina hesab olunur. Dünyada kəsilən qoyunların əti daha çox müsəlman ölkələrinə ixrac olunur.
Yun və dəri ixracına görə isə Qərbi Avropa ölkələri və Yaponiya seçilir. Heyvandarlığın digər sahəsi isə balıqçılıqdır. Balıqçılığa görə əvvəlki illərdə əgər Atlantik okean irəlidə idisə, hazırki dövrdə Sakit okeanın payı Atlantik okeanını keçib. Müasir dövrdə balıqçılıq marikultur və akvakultur təsərrüfatlarda daha çox inkişaf etdirilir. Marikultur təsərrüfat dedikdə yalnız okean və dəniz mühitində canlıların yetişdirilməsi, akvakultur dedikdə isə dəniz mühiti ilə yanaşı şirin su hövzələrində, yəni çay və gölməçələrdə də canlıların yetişdirilməsi ilə bağlı olan təsərrüfat nəzərdə tutulur. Belə təsərrüfata görə fərqlənən ölkələrə Yaponiya, Çin, Amerika Birləşmiş Ştatları, Hindistan, Filippin, İndoneziya, Niderland və Fransanı misal çəkə bilərik. Yəni bu ölkələrdə ona görə marikultur və akvakultur təsərrüfatlardan istifadə olunur ki, əhali kütləvi şəkildə dəniz məhsulları istifadə edir və qısa müddətdə dəniz məhsulları tükənməsin deyə bunlar akvakultur və marikultur təsərrüfatlara üstünlük verir. Balıq ovuna görə fərqlənən ölkə və regionlar Asiyanın şərq sahilləri, burada Yaponiya, Çin, Rusiya, Şimal və Cənubi Amerikanın qərb sahillərində isə ABŞ, Kanada, Çili, Peru dövlətləri, eləcə də Meksika fərqlənir. Şimal Avropada Norveç, İslandiya, Böyük Britaniya və həmçinin Avstraliya balıq ovuna görə fərqlənən ölkələrə daxildir. Dünyada ən çox balıq məhsulları ovlayan və emal edən dövlət Yaponiya, balina ovuna görə fərqlənən ölkələr isə Amerika Birləşmiş Ştatları, Çili və Peru dövlətləri hesab olunur. Kənd təsərrüfatının heyvandarlıq növünün digər sahəsi ovçuluq və meşə təsərrüfatıdır. Bu sahə daha çox dünyada Rusiya, ABŞ, Kanada kimi ölkələrdə geniş yayılıb, yəni meşə zonasının yayıldığı ölkələr üçün səciyyəvi olan bir heyvandarlıq növü sayılır. Quşçuluq əhalini ət məhsullarla qısa müddətdə təchiz edən bir heyvandarlıq sahəsidir. Müasir dövrdə quşçuluq broiler təsərrüfatları şəklində iri şəhər aqlomerasiyalarına yaxın yerləşdirilir. Kənd təsərrüfatının heyvandarlıq növünün digər sahəsi arıçılıqdır. Arıçılıq iki qurşağa meylidir, dağlıq ölkələr və mülayim qurşaq. Dağlıq ölkələrdə subalp alp çəmənlərində inkişaf etdirilən sahədir. Bu dövlətlərə Boliviya, Peru, Qırğızistan, Tacikistan misal çəkə bilərik. Mülayim enliklərdə isə Ukrayna, Moldova və Polşa dövləti bal istehsalına görə və yaxud da arıçılıq təsərrüfatlarına görə fərqlənir. Heyvandarlığın digər bir növü baramaçılıqdır. Baramaçılığın inkişafında şərq ölkələrinin rolu çox olub. Belə dövlətlərə Çin, Hindistan, İndoneziya və Hindçin yarımadası ölkələrini, həmçinin Mərkəzi Asiya ölkələrini misal çəkə bilərik. Maralçılıq təbii şəraitdən asılı olan heyvandarlıq növü sayılır. Əsasən, soğuq ölkə və regionlarda, tundra zonasında inkişaf etdirilir. Maralçılığın inkişaf etdiyi ölkələrə Rusiyanın Sibir ərazisi, Finlandiya, İsveç, Norveç, yəni Skandinav yarımadası ölkələri, Kanada, Amerika Birləşmiş Ştatlarının Alyaska zonasını misal çəkə bilərik. Atçılıq dəmsinin təbii şəraitdən asılı olan heyvandarlıq növünə daxildir. Atçılıqdan müxtəlif məqsədlə idman, biznes, minik vasitəsi və qismən də at əti istehsalı məqsədlə istifadə olunur. At əti istehsal edən ölkələr Mərkəzi Asiya regionunda Qazaxıstan və Qırğızistan dövlətləri hesab olunur. Kənd təsərrüfatına aid olan dövlət qəbul imtahanı suallarına baxaq. Əkinçinin inkişafı üçün şərait yaradan əsas amillər. Birinci, agroiqlim ehtiyatları. İkinci, kəskin parçalanmış relyef. Üç, meşələrdəki ağac növ tərkibi. Dörd, hamar relyef. Beş, kontinental iqlim. Və altı, yağıntıların vegetasiya dövründəki düşməsi. Verilən sual 2010-cu ilin qəbul testidir. Deməli, inkişafa şərait yaracağı agroiqlim, yəni kifayət qədər istiliyə ehtiyatı, kəskin parçalanmış relyef olmayacaq, meşədəki ağacın növ tərkibi, yəni əkinçiliyə təsir göstərməz, hamar relyef təsir göstərir, çünki əkin sahələrinin çoxu düzənliklərdə yerləşir, kontinental iqlim əkinçili üçün ziyanlıdır, yəni yayın isti quru, qışın sərt soğuk keçməsi, yağıntıların vegetasiya, yəni məhsulun yetişmə dövründə düşməsi də kənd təsərrüfatı üçün əlverişli şərait yaradır. Doğru cavab burada olacaq 1, 4, 6. Növbəti sual tipinə baxaq. Cədvələ əsasən nə doğrudur?
Bu sual 2011-ci ilin qəbul imtahanında işlənmiş sual tipidir. Kənd təsərrüfatı məhsulları ixracçı ölkələr və idxalçı ölkələrə əks olunub. Şəkər qamışı bildiyimiz kimi tropik ölkələrdə əkilir, mülayim quruşaq ölkələrinə satılır. İxracatı Braziliya, Kuba, idxalçı Yaponiya, Almaniya. Bu doğrudur, çünki Braziliya, Kuba tropik enliklərdə, Yaponiya, Almaniya mülayim enliklərdə yerləşir. İkinci, çəlti, Tayland, Almaniya verilib. Almaniya ixracatda səhvdir, çünki Avropa ölkələrində çəltiyin payı azdır. 2 səhvdir bunu çıxdı. Buğda ixrac edən ölkələr Kanada, Pakistan, idxalçı Qazaxıstan, Fransa. İkinci tərəfdə Fransa, Qazaxıstan olmaz, çünki bunların hər ikisi buğda ixrac edən ölkələrdir. 3 də səhvdir. Kakao daha çox subekvatorial və rütbətli tropik enliklərdə əkilir. Qana, Cote d'Ivoire ixrac edir, bu düz. ABŞ, Rusiya idxal edir, yəni alır, bu da düz. Çünki ABŞ, Rusiya mülayim enliyi ölkələri sayılır. Pambıq ixracında Özbəkistan, Misir doğru, çünki bunlar səhra quruşanda yerləşən ölkələrdir. İdxalçılar isə mülayim enliyin ölkələri Fransa, Britaniya sayılır. Bu sualın doğru cavabı olacaq 1, 4, 5 A variantı. Növbəti sual tipinə baxaq. Kənd təsərrüfatında heyvandarlığın üstünü təşkil etdiyi ölkələr. Heyvandarlıq daha çox dağlıq ölkələrdə və inkişaf etmiş ölkələrin əksəriyyəti üçün səciyyəvidir. İnkişaf etmiş ölkələrdən istisnalar var, bunları yadda saxlayaq. Yaponiya, Musson iqliminə görə, bir də Aralıq dəniz ətrafı ölkələr, İspaniya, Yunanistan. Bunlarda əkinçiliyin payı daha çoxdur. Cavab variantlarından biz 1, 6, 7-ni kənara qoysaq. Doğru cavab burada olacaq 2, 4, 8 A variantı. Və cavablara baxaq. Danimarka Orta Avropada yerləşən ölkədir. Burada heyvandarlığın payı çoxdur, çünki aqroiqlim ehtiyacı zəifdir. Əfqanistan dağlıq regiona malik olduğuna görə, həmçin Monqolistanı da götürə bilərik. Cavablar da yoxdur. Qırğızistan da qəbul olunur, çünki dağlıq ölkədir. Növbəti sual, yun, ət və yağ istehsalına görə fərqlənən ölkələr. Daha çox bu inkişaf etmiş ölkələrdə əmtəlik təsərrüfat olan sahələrdədir. Deməli, doğru cavab burada olacaq. Avstraliya qoyunçuluğun inkişaf etdiyi ən böyük ölkədir, yun istehsalçısıdır. Həmçinin Yeni Zelandiya və Argentina, yəni qoyunçuluq inkişaf edən ölkələrdə yun, ət, yağ istehsalı daha geniş yayılmış hesab olunur. Növbəti mövzumuz olacaq kənd təsərrüfat sahələrinin yerləşmə prinsipləri. Kənd təsərrüfatın yerləşməsində bir sıra amillər nəzərə alınır ki, bunlara iqlim, relyef, torpaq və su amillərini misal çəkə bilərik. Yer kürəsində əkinçiliyin yerləşməsi ilk növbədə istilik ehtiyatı, yəni aqroiqlim ehtiyatından asılıdır. Aqroiqlim ehtiyatı dedikdə orta sutqalıq temperaturlar cəminin, yəni orta sutqalıq temperaturun 10 dərəcədən yuxarı çox olduğu günlərin cəmi nəzərdə tutulur. Aqroiqlim ehtiyatı bitkilərin həyatında böyük rol oynayır. Məsələn, çəltiyin becərilməsi üçün 3900-4500, kartof əkinləri üçün 1900-3000, buğda üçün 1600-2000 və şəkər çonduru üçün isə ən azı 2400 və 3700 dərəcə Selsi istiliyi tələb olunur. Sxem üzrə kənd təsərrüfatının yerləşməsini təsir edən amillərə baxaq. Deməli, 3 amil əsas təsir göstərir. Bioloji amil, aqroiqlim şəraiti, bir də torpaq ehtiyatları. Aqroiqlim ehtiyatlarını əks etdirən xəritə sxemə nəzər salsaq, buradan göründüyü kimi Latin Amerikasında Cənubi Amerika, Amazon ovalığı, Afrikanın əksər ölkələri, Avstraliya, İndoneziya, Çin, Hindistan. Bunlarda fəal temperatur dərəcəsi 8000 dərəcədən çoxdur. Bu ərazilərdə qəhvə, kakao, banan, çəlti və digər isti sevən bitkilər yetişdirilir. Şimal Amerikanın, eləcə də Avrasiya materikinin orta və yüksək enliklərində isə aqroiqlim ehtiyatı azalır. Ekvatordan qütblərə doğru getdikcə aqroiqlim ehtiyatı azalır və buna uyğun olaraq təsərrüfat sahələri də dəyişilir. Pambıq, çəlti və tərəvəz kimi bitkilərin əkilməsində relyef amili nəzərə alınır, çünki bu bitkilər daha çox düzən ərazilərdə əkilən bitkilər hesab olunur. Əkinçinin yerləşməsi torpaq örtüyündən də asılıdır. Torpaq fonduna görə dünyada əkinçiliyin müxtəlif sahələrin torpaq tiplərinə görə dəyişkəndir. Məsələn,
Sarı torpaqlarda daha çox çəlti əkinləri becərilirsə, qırmızı qonur torpaqlarda banan, qəhvə, kakao kimi bitki əkinləri çoxluq təşkil edir. Əkinçinin inkişafında nəzərə alınan amillərdən biri də əraziyə düşən yağıntıların miqdarıdır. Çay, kətan, cud, şəkər, qamışı, pambıq kimi bitkilər daha çox suya qarşı tələbkar bitkilərdir. Bostan və üzüm bitkiləri isə suya qarşı az tələbkardır. Bu xüsusiyyətinə görə bitkilər iki qrupa bölünür. Yəni suvarma əkinçiliyində istifadə olunan bitkilər və dəmiyə əkinçiliyində istifadə olunan bitkilər. Dəmiyə əkinçiliyi daha çox dağlıq ərazilər və mülayim qurşağın rütbətli ərazilər üçün səciyyəvidir. Suvarma əkinçiliyi isə isti quru iqlimə malik olan ərazilərdə daha çox inkişaf edir. Səhralarda suvarma il boyu, subtropik qurşağın Aral dəniz vilayətində yay fəslində, subekvatorial və musson bölgələrində isə suvarma qış fəslində tətbiq olunur. Suvarma zamanı relyefdə nəzərə alınır. Meyilli 2-6 dərəcədən çox olan ərazilərdə suvarma tətbiq olunmur, çünki meyilli ərazilər eroziyaya səbəb ola bilir. Əkinçiliyin bəzi əraziləri məskunlaşma ilə bağlıdır. Şəhər ətrafı ərazilərdə yerləşir ki, bunları tərəvəzçilik sahələri misal çəkə bilərik. Kənd təsərrüfatının bitkisizliyi sahəsi kimi heyvandarlıq sahələri də təbii şəraitdən asılı olur. Təbii şəraitdən daha çox asılı olan heyvandarlıq sahələrinə maralçılıq, atçılıq, qoyunçuluq və balıqçılığı misal çəkə bilərik. Belə ki, maralçılıq soyuq ərazilərdə, tundra zonasında, atçılıq Mərkəzi Asiyanın çöl və dağlıq ərazilərində, qoyunçuluq dağlıq quru iqlimə malik olan Səhara yarımsahra zonasında, balıqçılıq isə dəniz sahili ərazilərə meyllidir. Heyvandarlığın iki növü, yəni donuzçuluq və quşçuluq təsərrüfatları isə təbii şəraitdən az asılı olan heyvandarlıq sahələrinə daxildir. Yer kürəsində təbii zonalar üzrə bitkiçilik və yaxud heyvandarlıq sahələrinin yerləşməsinə nəzər salaq. Səhra və yarımsahralarda pambıq, ətli maldarlıq, qoyunçuluq, çöl və meşə çöllərdə münbit torpaqlar olduğuna görə taxılçılıq, eləcə də ot bitkilərinə görə maldarlıq. Enyarpaqlı meşələrdə yem ehtiyatı bol olduğu üçün burada südlü heyvandarlıq, bitkiçilik sahələrindən isə kətan və şəkər çunduru. Savanna zonasında qəhvə, kakao, şəkər qamışı əkinləri, ətli heyvandarlıq, çod yarpaq meşə zonasında isə zeytun, sitrus bitkiləri, heyvandarlığın qoyunçuluq növü daha geniş şəkildə inkişaf etmişdir.